Aerokosmik Modelçiliyi Festivalının qalibləri mükafatlandırılıb. Tədbirin əsas məqsədi raket və pek modelçiliyi idmanının kütləviləşməsinə dəstək olmaq, innovativ gənclərin inkişafında bu texniki idman növünün rolunu artırmaq olub. Həmin festivalda raket modelçiliyində 5 kateqoriya üzrə yarış olmuşdur. Bundan əlavə olaraq FPV dron və təyyarə modelçiliyi üzrə keçirilmişdir yarışlar. Festival bu il ikinci dəfə təşkil olunurdu. Tədbirə bölgələrdən də iştirakçılar qatılmışdı. Ümumilikdə 200 nəfərə yaxın şəxs mübarizə aparıb. Artım bəlkə də 2 dəfə çox idi keçənkinə baxanda, ancaq ona baxmayaraq hava iqlim biraz şəraiti biraz problem yaratdı. Mən hesab edirəm ki, hava daha münasib olsaydı daha çox iştirakçı olardı. Belə deyək, təzə öyrənən iştirakçılar risk edib öz təyyarələrini, öz modellərini havaya qaldırmadılar. Bu da təbii haldır. Mərasimdə yarışın qalibləri mükafatlandırıldı. Nominasiyalara uyğun olaraq 5 nəfər birinci, 5 nəfər 2, 5 nəfər isə 3-cü yerə layiq görüldü. Festival iştirakçılarına pul və digər dəyərli hədiyyələr təqdim olundu. Onlar Azərbaycanı bu sahədə böyük uğurlar qazanması üçün gələcəkdə də səylərini davam etdirəcəklərini söylədilər. Bu kimi yarışlarda iştirak etmək həm insanlara bu kimi texniki idman sahələrinin mövcud olduğunu göstərməkdir. Həm də daha da inkişaf etmək, dünyada bir yerlər əldə etmək, daha da dünyavi yarışlarda iştirak etmək. Mən də gələcəkdə aeroflot mühəndisliyi üzrə kariyeramı o üzrə qurmaq istəyirəm və inşallah ki, bu layihənin də ona bir qatqısı olacaq. Mən gələcəkdə də bu layihələrdən fərqli formalarda onları düzəldib həyata keçirmək arzusundayım. Qeyd edək ki, festival yeni texnologiyaların inkişafına dəstək İctimai Birliyinin təşəbbüsü ilə reallaşıb. İnnovasiyalar Mərkəzi tədbirin tərəfdaşlarındandır.